Torpaqlarımızın bütövlüyü uğrunda canından keçən şəhidlərimizdən biri də Rəsulov Murad İlqaroğludur. Rəsulov Murad 5 avqust 2000-ci il Şabran şəhəri anadan olmuşdur. İsmət Qayıbov küçəsində ünvan 62-də yaşamışdır. 2006-da Şabran şəhər 3 nömrəli tam orta məktəbinin 1-ci sinfinə getmiş, 2013-cü ilə qədər oxumuş, daha sonra Şabran şəhər 2 nömrəli tam orta məktəbin liseyində 2017-yə qədər təhsilini davam etdirmiş, 2017-ci ildə imtahan verərək, bal toplayaraq öz uşaqlıq istəyini yerinə yetirmək üçün Heydər Əliyev adına Ali Hərbi Akademiya İnstitutuna qəbul olmuşdur. 2020-ci ilin 27 sentyabrda 3-cü kursu bitirmiş, 4-cü kursun yeni tədris ilinin başlanğıcında ölkəmizdə Vətən müharibəsi başlamışdır. Kursan kimi döyüşlərə qatılan Rəsulov Murad İlqaroğluna kiçik leytenant rütbəsi verilmişdir. Bundan sonra 6-cı Ordu Korpusu 285 nömrəli hərbi hissənin 2-ci hücum taborunun 4-cü bölüyünün 1-ci tağım komandiri vəzifəsinə təyin edilmiş və ilk günlərdən döyüşlərə yollanmışdır. 44 günlük baş verən müharibədə mənim oğlum komandanlığı altında olan 30-cu şəhid olan əsgərləri ilə döyüşlərdə və əməliyyatlarda şücaət göstərərək Füzuli, Cəbrayıl, Zəngilan və Quballı rayonları uğrunda gedən döyüş və əməliyyatlarda fəal iştirak etmişdir. Vətən müharibəsi bitdikdən sonra dekabrın 25-də Rəsulov Murad təhsilini davam etdirmək üçün hərbi instituta geri dönmüş və müvəffəqiyyətlə bitirərək 2021-ci ilin oktyabr ayının 1-də təyinatını 157 nömrəli hərbi hissənin 4-cü taborunun 10-cu bölüyünün 2-ci tağının komandiri vəzifəsini almışdır. Həmin vəzifədə oğlum Rəsulov Murad yanlı şəhid olan əsgərləri ilə 16-cı noyabr 2021-ci il tarixində düşmənin təxribatını qarşısını alarkən də aparılan döyüşlərdə iştirak etmiş, düşmən postların və əlverişli yüksəkliklər əldə etmişdir. Göstərdiyi döyüşlərdə və əməliyyatlarda iştirak etdiyinə və vətənimiz Azərbaycana hədsiz sevgisinə və bağlılığına, eləcə də göstərdiyi qəhrəmanlığına görə oğlum Murad Rəsulov Azərbaycan Respublikası Prezidenti 24 iyun 2021-ci il tarixli sərəncamına əsasən Qubadlının azad olunmasına görə medalı, 27 dekabr 2021-ci il tarixli sərəncamına əsasən igidliyə görə medalı, 21 aprel 2022-ci il tarixli sərəncamına əsasən Vətən müharibəsi iştirakçısı medalı ilə təltif olunmuşdur. Bundan sonra 157 nömrəli hərbi hissədə xidmətin komandanlığı altında şahidi olan əsgərləri ilə 12-13 sentyabr 2022-ci il tarixində mənfur düşmənin təxribatının qarşısını alarkən əməliyyat və döyüşlərdə qəhrəmanlıq və igidlik göstərərək, düşmən gülləsinə tuş gələrək sağ döş nahiyəsində aldığı güllə yarası nəticəsində qəhrəmancasına şəhid olmuşdur. Keçirilən əməliyyat nəticəsində şəhid olduğu istiqamətdə yeni mövqelər ələ keçirilərək daha əlverişli yüksəkliklər də tərtiblənmişdir. Şəhid olduqdan sonra Azərbaycan Respublikasının Prezidentinin 5 noyabr 2022-ci il tarixli fərmanına əsasən 3-cü dərəcəli Rəşadət ordeni və Vətən uğrunda medalı ilə təltif olunub. Şəhidimiz Rəsulov Murad İlqaroğlunun ruhu qarşısında baş əyirik.